Azərbaycanda iyrənc bir hadisə baş verib. Hazırlığa apardığı məktəbliyə qeyri-etik hərəkətlər edən taksi sürücüsü həbs edildi. Bakıda məktəbliyə qarşı qeyri-etik hərəkətlər edən taksi sürücüsü polis əməkdaşları tərəfindən müəyyən edilərək məsuliyyətə cəlb olunub. Sorğu TV Qafqaz İnfoya istinadən xəbər verir ki, polis əməkdaşları tərəfindən həyata keçirilən tədbirlər zamanı Yasamal rayonu ərazisində BYD markalı 77 VK571 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü Emin Oruzadənin hazırlığa apardığı şagirdə qarşı qeyri-etik normalara zidd davranışlar etdiyi müəyyən edilib və o saxlanılıb. Oruzadə müvafiq qərarla həbs edilib. Əziz izləyicilər, əziz Azərbaycan xalqı, belə hadisələr niyə baş verir? Bunların səbəb nədir? Kişilərdə, oğlanlarda, uşaqlara qarşı, qadınlara qarşı niyə belə hadisələrin sayı artır? Belə insanları necə cəzalandırmaq lazımdır? Və belə halların qarşısını almaq üçün hansı tədbirləri cəmiyyət olaraq həyata keçirtməliyik? Hansı tədbirlər etməliyik ki, belə halların sayı artmasın? İnsanlar, valideynlər övladlarını taksi sürücülərinə və, eee, dosta, tanışa etibar edə bilsin.